Xızı rayonu Baxışlı kəndində quru otlaq və ağaclıq sahələrinin yandırılması ilə bağlı rayon polis şöbəsinə daxil olan məlumat əsasında əməli törətməkdə şübhəli bilinən şəxslərin kimliyi müəyyən edilib. Aparılan araşdırmalarla müəyyən edilib ki, istirahət zamanı piknik edən bir qrup şəxs ocağı nəzarətsiz qoyaraq ərazini tərk ediblər və nəticədə yanğının miqyası genişlənib. Davam etdirilən tədbirlərlə əməli törətməkdə şübhəli bilinənlər Bakı şəhər sakini Talih Hüseynov, Şəmkir rayon sakinləri Rafiq Mamed və Bəyoğlan Hüseynov saxlanılıblar. Mən Hüseynov Talih Cəfəroğlu 4 sentyabr 2022-ci il tarixdə yaşadığımız Bakı şəhərindən Xızır rayonunun Baxışlı kəndi ərazisində yerləşən meşəliyə 8 ayda üzvlərimlə piknik eləməyə gəlmişdi. Gəlində orada ocaq qaladıq yemək pişirmək üçün. Burada ehtiyatsızlıqdan meşədə yanğın baş verdi otlar sahəsində. Nə qədər söndürməyə çalışsaq da bunun öhdəsindən gələ bilmədik. Şey oldu, biz də çox çalışdıq eləmək, ancaq ki mümkün olmadı. Faktla bağlı Xızı rayon polis şöbəsində cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Xızı.